Zəngilanın Ağalı kəndinə köç edən ailələr işlə təmin olunur. Vətəndaşlar yaradılan müxtəlif iş yerlərində çalışır. Həsrətin bitdiyi Ağalıda hansı işlə məşğul olurlar? Bu barədə hazırlanan sujet izləyək. Ağalıda ağıllı kətlik və ağıllı kətdə yaşayan sakinlər üçün yeni istehsal sahəsi olan məşğuliyyətlərini təmin edəcək yeni tikiş fabrikindəyik. Həkimlərin əməliyyatxanada istifadə edəcək bu geyimlərdən məhz gün ərzində 100 ədədi tikilir. Digər tipi maskalardan isə gün ərzində 5000 ədədi istehsal olunur. Bəli, burada işləyən işçilər də öz işindən çox məmundurlar və məmun olanlardan da biri Liyafət xanımdır ki, artıq gün ərzində deyir, həmin geyimdən bir hardasa 10-15 ədədini və tipi maskadan da bir 30-50 ədədini tikir tək başına. Necə təsiratdır? Gəlib burada iş tapmışsınız və öz işinizi sevə-sevə yəni davam edəcəksiniz. Çox yaxşı təsiratdır. Biz işimizdən də məmunuq. İşləməmişəm Bakıda, amma gəldim burada işlə təmin olundum. Biz burada avqustun birindən işləyirik. Maskalar hazırlayırıq, tipi ləvazimatlar hazırlayırıq. Biz işimizə sevə-sevə gəlirik. Bu kənddə yaşayırıq. Mən elə başa düşürüm, biz hələ yuxu görürük. İnana bilmirəm ki, biz bu kənddə yaşayırıq. Bu kənddə artıq biz işləyirik. Çox sevinirik. Son 2 ayda Ağalıya köç prosesinin birinci mərhələsində 41 ailə, yəni 201 sakin yerləşdirilib. Həmin sakinlərin məşğulluğunun təmin edilməsi üçün Ağalı Xidmətlər Mərkəzi də gördüyümüz kimi fəaliyyət göstərir. Belə mərkəzlərdən biri də məhz Asan Xidmət Mərkəzidir. Hal-hazırda da Asan Xidmət Mərkəzi öz Ağalı sakinlərinə xidmət etmiş olur. Vətəndaşımıza yaşayış yeri haqqında arayış verdik. Asan xidmət olaraq bizim burada həm də səyyar xidmətlərimiz təşkil olunur ki, ayda 2 dəfə səyyar xidmətləri gəlir. Çünki biz burada ancaq MyGov, Asan Login və elektron hökumət evindən olan prosedurları yerinə yetirilə bilirik. Ağalı kəndində yerləşən Asan Xidmət Mərkəzindən son 2 ay ərzində onlarla insan yararlanıb. Bugünə dək 4 ümum vətəndaşlıq pasportu verilməklə 40-a yaxın sakinin şəxsiyyət vəsiqəsi dəyişdirilib. Eləcə də məhkumluq haqqında 47 arayış sakinlərə təqdim olunub. Asan Xidmət Mərkəzində sakinlərin əlçatanlığını təmin etmək üçün 108 çağrı mərkəz də işə düşüb. Bura bizim köşkümüzdür, vətəndaş yaxınlaşır. Əgər xidmətlə bağlı hər hansı bir sualı varsa, 108 çağrı mərkəzindən canlı görüntü yaradırıq. Zəhmət olmasa bizə 108 çağrı mərkəzindən Ağalı arasındakı əlaqədən qısa məlumat verə bilərsiniz? Bəli, Zəngilan Ağalı kəndində fəaliyyət göstərən Asan Xidmət bölməsinin müraciət edən vətəndaşlar, yəni səyyar şöbədə müraciətləri qəbul edilir. Çox sağ olun, təşəkkür edirik. Azərpoçta öz sakinlərinə xidmət eləyir, məhz Ağalıda artıq fəaliyyətə başlayıb. İlk məktub nədən ibarət olub? Poç xidmətində ilk məktub kəndə köçən əhalinin sevincinə şərik olan vətəndaşların təbrik məktubları olub. Eləcə də hal-hazırda burada bizim nümunəm kimi göstərə bilərəm. Ağalı kənd sakin. Bəli, bəli. Gördüyünüz kimi zərfin üzərində bizim 30 illik qələbəmiz öz təsvirini tapıb, Şuşa 270 illik, görə bilərsiniz, baxın, markada da göstərilib. Bundan əlavə də bizim Azərpoçtun şöbəsində belə göstərə bilərəm. Azərbaycan Respublikasının musiqisinin banisi Üzeyir Hacıbiyovun, görə bilərsiniz, Nəsimi, sonra Xuşdmar Natəvan, Bülbül, Poçt şöbəsində Qarabağ Poçt markası adlı toplum da var ki, Qarabağda yaşayıb yaratmış dahilərimizə aid məlumatlar öz əksini tapıb. Artıq Ağalıda 41 ailə tam internet şəbəkəsi ilə təmin. Bəli, bəli, istifadə edirlər. Ondan əlavə də infrastruktur binaları, burada bələdiyyə, başqa-başqa yerlərində internetlər çəkilib. Bizim məqsədimiz odur ki, vətəndaşlarımıza qüsursuz lazımi qədər, bacardığımız qədər yüksək dərəcədə xidmət göstərək. Ağalı kənd sakinlərinin qayıdışları ilə bu yurtda, bu el-obada yenidən canlanma yarandı. Doğma torpaqlara qayıtmaq, burada yaşamaq onlar üçün əvəzsiz xoşbəxtlikdir. Zümrüd Tahir qızı Sənan Kərimli, ATV Xəbər.